Verilişin baş sponsoru Zəfəran Hospital. Əziz tamaşaçılar, yolumuz Xocasənədir. Bir intihar hadisəsini çəkəcəyik. Ana övladının xərçəng xəstəsi olduğunu bilib və intihar edib. Həmin ailənin yanına gedəcəyik, övladı ilə danışacaq, ailəni çəkəcəyik və baş verən hadisə ilə sizi yaxından tanış edəcəyik. Beləliklə yolumuz Xocasənədir. Oğlandı bu. Çox gözəldir. Allah saxlasın, Allah qorusun. Bacısıdır. Ay, maşallah. Qızım, xalaya bax. Xalaya bax. Görüşdü xalana. Salam. Öpüm səni. Gəl, gəl, öpüm. Allah saxlasın. Həkim vardı. Baxdı, elədi, dedi, bunun mədəsində heç nə yoxdur. Bunun başını yoxlatmısınız? Hə, dedi, yox. Hə, dedi, onda beynin bir dənə MRT eləyin. MRT-yə saldı. Nəsə, başını saldıq MRT-yə. Başını saldıq MRT-yə, orada dedilər ki, şiş var beyin kötüyündə. Elə bir boyun beyin kötüyündə şiş var. Hə, bu qədərdir, belədir, elədir. Sonra o, elə bir neçə həkimlərə, bir neçə xəstəxanalara biz gəzdik. Çox, Bakıda çox yerə gəzdik, baxdıq. Keçən il nə vaxt sonları, yoxsa? Keçən il, bax elə aprelin, elə bax bu. Bu aylar. Elə bax, hə. Hə, nəsə, çox həkim axtarışından sonra bizə bir nəfər yaxın adam vardı, o da həkimidir. Hə, o bizə göstərdi nervi cərrahədə, Əhməddədə. Bəli. Göstərdi, orada bir həkim adı dedi. Dedi, çox yaxşı həkimdir. Hə, biz o axsaqqal qardaşımla getdik onun yanına. Getdik onun yanına. Hə, o baxdı, o cavaba baxdı. Baxdı, dedi, yox. Bu təcili əməliyyat olunmalıdır. Dedi ki, bu elə bir şeydir, mənlik, yəni bu mən bacaran iş deyil. Dedik, bəs nə eləyək, biz nə eləyək? Dedi ki, burada iki dənə həkim, yəni o işi yaxşı bacarır, mükəmməldir.
bir ələsgər doktordu, cərrah, nervo cərrah, ələsgər doktor. Bir ələsgər doktordu, bir də bir idi. Dedi, elə bil çalışın, bu biraz ciddi şeydir, bunu hər adam eləyə bilməz, çalışın, ələsgər doktor eləsin. Məsələn, gözlədik, elədik, onun qəbuluna düşdük. O baxdı, biraz təəssüfləndi. Dedi ki, bu ciddi əməliyyat, yəni ciddi yerdədir. O beyin damarlarının, ondan sonra nəfəs yollarının, yəni yanındadır, çox ciddidir. Dedi, niyə eləyək indi, belə bunu belə qoymaq olar? Dedi, yox, belə də qoysanız, elə qəfildən, yəni nəfəs yolunu bağlayacaq, heç buna elə bir skorda çatmayacaq. Nəsə, niyə eləyək? Dedi ki, əməliyyat olunmalıdır. Əməliyyat olunmalıdır, o da sağ olsun elə çox bizi, yəni hər şeyi başa salandan sonra götürdü, bir həftə hazırladılar orada, bir həftə. Əməliyyata hazırladılar, sonra əməliyyat elədilər, əməliyyatdan yaxşı çıxdı. Əməliyyatdan yaxşı çıxdı, sonra dedi ki, bir aydan sonra aparın onkolojiyada şüayə verin, şüayə verdirin, yəni bu onun yerin yandısın, bir də çıxmasın. O əməliyyatdan qabaq demişdi ki, bu xoş xasiyyətli xəstəlik oxşuyur, elə də olacaq. Amma o, mən o gətdik burada əkdirdik onkolojiyada. 15 gündən sonra onlar dedi, yox, bu bəddir. Apardım, o da dedi ki, bu məsələ belə, mən elə bilirdim ki, bu yaxşı. Xoş xasiyyətli xəstəlikdir. Sonra biz onu bir ay şüa terapiyasına verdik. Bir ay şüa terapiyasına verdik, onun şüa terapiyasının içində kapsulalar da vardı, elə bir ximya dərmanları vardı, onları da atırdı hər gün. Yaxşı idi, hər şey yaxşı idi, gəldi. Son, deməli, harca bir 8-ci, 9-cu ayında, bu yaxınlarda biz onu tez-tez elə bir şəkilini çəkdirirdik. Baxırdılar, həkimlər baxırdı, nəzarət altı idi. MRT müayinə. Hə, heç nə yoxdur, yaxşıdır, bura əladır. İndi sonra o gəldik, baxdı, indi anası ölməmişdən bir az qabaq, anası getdi, onun cavabını aldı, mən işləyidim. Bir ay əvvəl yoxsa? Yox, 15 gün, 20 gün, hə. Getdi, anası cavabını aldı, orada da həkim ona açıq deyib, qayıdıb, elə bil, həkimdən soruşur ki, nədir, bu nə olacaq belə heylə. Biz də ondan gizlədirdik, anasından gizlədirdik. Çünki ona görə gizlədirdik ki, o deyirdi ki, məsələn, uşağa bir şey olsa, mən özümü öldürəcəm. Ona görə gizlədirdik. Sənətlərin zadan göndərmişik Türkiyəyə, o müəyyən böyük xəstəxanalara sabıq gəlmədi. Yoldaşınız nə bax intihar elədi? Ayın 7-si. Bu ayın 7-si, aprelin 7-si. Tək getmişdi xəstəxanaya? Tək getmişdi. Harada intihar elədi, haradan atıb özünü? Bu 20 yanvarda avtobazaldan çıxanda birinci svetofor var. Birinci svetofordan biraz aşağı binaların arasında bir təzə bina var. Ora kameralara da düşüb. Kameraya da düşüb, elə bil gedib blokun ağzına, qapı açılmayıb. Sonra bir qız, bir oğlan çıxıb, kamerada baxmışıq. Bir qız öbür oğlan çıxıb, onlara deyib ki, qapını açın da, indi bilmirəm, nə deyib, deyib, qonaq gəlmişəm, nədir?
Qorxuq üçün desək, lap pis olar. Biz deyirik ki, ürəyi tutur. Kim dedi sizə sonra? Polisdən mi xəbər gəldi ki? Mən tez-tez zəng eləyirdim. Bir dəfə zəng elədim, bir-iki dəqiqə danışdıq. Sonra... Yolundan döndərə bilmədiniz. Yox, yox. Nə qədər ona dedim ki, uşaqların elə şeylər dedim ki, yəni təsir edici, yəni uşaqların qalacaq ortalıqda, baxan olmayacaq. Hərə bir söz deyəcək, elə-elə, bir əskərlikdədir. Oğlunuzun bir əskərlikdədir. Təsəcəyir. Üç övladınız var. Dört. Dört? Bir boğlan, bir əskərlikdə, bir qız. Yenə bir qız. Axırıncı 4 yaşında olan da qız. Böyük qız, axırıncısı qız. Böyük qızınız haradadır? Böyük qız yoxdur burada. Aşağıda evdədir. Elə o da vəziyyəti pisdir. Neçə yaşı var böyük qızınızın? 21. Bir uşağı var. Ailəlidir. Bəli. Və getdiniz, polisdən eşitdiniz hadisəni? Yox. Mən elə bir yenə zəng elədim, iki dəfə götürdü mənim telefonumu. Nə qədər deyidim, yəni xeyir olmadı, iş yerində demədi. Sonra yenə gördüm, yenə götürmür, ara kəsilib. Sonra gördüm, bir kişi götdü. Onun telefonunu bir kişi götdü, prokurorun müstəntiqi. Dedi, gəl 29-cu bölməyə. O saat bildim, dedim, nə olub belə, elə dedi, heç nə gəl olur. Tez elə oturdum, taksiyə getdim, elədim. Biraz sonra bura dedim, axırı dedim, morqda gözlə. Getdim, morqda gözlədim, 20 yan vardı. Gəldi ora, gəldi. Oturacaqda oturan qızın neçə yaşı var? Balaca, 4 yaşı var. Ondan böyüyü oğlandı. Ondan böyüyü oğlu Ceyhundur. Xəstə olan Ceyhun. Və ondan böyüyü də əskərlikdədir. Və qızınız da 21 yaşında ailəlidir, bir övladı var. Bəli. Uşaqlar soruşurlar analarına, balaca bilir dünyasını dəyişdiyini. Balaca bilir. Dedi ki, elə bil, orada yox, əməliyyat olunan yerdə yox. Onunla bərabər yenə bir həkim baxdı. Dedi, orada yox, elə bil, bir başqa yerdə bir neçə dənəsi yaranıb. Beyində, ancaq beyindədir. Və Türkiyədən, yəni əməliyyat oluna bilər, oluna bilməz, o cavabı gözləyirsiniz? O cavabı gözləyirik ki, görək nə deyirlər. O əməliyyat olunandan sonra işitdi ki, Nərmanova İsraildən həkim gəlir. Bəli. Getdik, növbə yazdıdıq, getdik onun düşdük qəbuluna, yəni əməliyyatdan sonra, 1-2 ay sonra. Düşdük onun qəbuluna, o əməliyyata baxdı. Barak adında həkim idi. Bəli. Cühuddur. O əməliyyata baxdı, dedi ki, bunu harada eləmişsiniz? Dedik, Bakıda, Azərbaycanda. Dedi, uğurludur. Dedi, çox əla. Çox əla. Mən dedi, bilməzdim ki, Bakıda belə cərrah var. Allah onun kömək olsun, yaxşı əməliyyat elə, yaxşı da həkim. Verilişin baş sponsoru Zəfəran Hospital. Verilişin baş sponsoru Zəfəran Hospital. Uşağın bir tərəfi biz içəri girəndə gördük ki... İnkişaf zəifdir.
İnkişaf səhərdir. Bəli, inkişaf səhərdir. Nə zamandan belə, yəni əyilib üzüb? İnkişaf səhərdir, o tərəfdə inkişaf səhərdir. Nə vaxtdan elədi, yoxsa elə? O haradasa elə əməliyyatdan bir 3-4 ay, 4 ay sonra baş verdi. Sonra baş verdi, yavaş-yavaş zəifləmə o tərəf. Belə elə bir şey o əməliyyatdan sonra, məsələn, gedirdi, gəlirdi, yaxşı idi, dükana gedirdi, hələ bir arada buralarda futbol oynadı. Belə, yəni bizdən xəlbət. Çox futbola marağı çox böyüdü, böyüdü. Hə, amma sonra bu son zamanlar, bu həkim deyəndə mən bilirdim, yəni eşitmişdim ki, gedəndə yerişim belə-belə itirirsən, nəsə var. Hə, son zamanlar, üçü, anası da burada idi da, mən hiss edirdim ki, üçü gedir, yerişini itirir. Hə, üçü, mən hiss eləmişdim ki, nəsə proses baş verir. Amma anası bilmirdi, anası bilmirdi. Belə. İşləyirsiniz siz? Mən hə, elə bil bir baş kama sürürəm. O da ki, siz indi. İndi bu dərqə. İşləyəm, ancaq uşaq gedirəm, tutur, bıraxdır mənə. Kim baxır uşaqlara? Balaca dökəm. O qaynımın yoldaşı baxır. Qaynımın yoldaşı baxır. Elə qalıb neçə gündür baxır eləyir. İndi hələ qalmışam, yerə bilmirəm, neyim. Anası, yoldaşınızın anası, atası? Yox, yox, ikisi də rəhmət edib. Rəhmətə gediblər. Hə, laf belə, biri uşaq vaxtı gedib, atası, o oturub, televizora baxırmış, çox belə qeyrətli adamıdır. İşləndəki laçını alıb, elə o dəqiqə paralış vurub. Hansı bölgədənsiniz? Cəbrail. Cəbraildəniz. Yoldaşınız da laçındandır mı? Yox, yox, ikimiz də qohumu. Hə, Cəbraildənsiniz. Elə bir ki, mama, bibim kızıdır. Elə, bu 4 yaşında qız uşağına necə qoydu, getdi? O bir onu deyirdi ki, mənim uşaqlarıma bir şey olsa, mən yaşamayacağım. Əvvəldən illab, əvvəldən. Çünki uşağa çox bağlı adamıdır. İndi ana var ki, görürsən, ay bulmasını atır çölə, aparır, qoyur uşaq evinə. İndi ana da belə, bu da belə idi. Bu da belə idi. Hə, bax o, Ceyhun birdən pis olurdu, bax, gedirdi o tərəfdə, gedirdi o tərəfdə, belə pis olurdu, gəlirdi, o dəqiqə Ceyhun üzündən oxuyurdu. Hə, o dəqiqə Ceyhun üzündən oxuyurdu ki, bu pisdir. Ay, mama, nə olub, nə eləyirsən, ma, nə olub. Hə, yox, bala, yox, heç də olub, yaxşıdan, belə, elə. Bax, bir gündə ona 3-4 cür, 5 cür yemək pişirirdi. İndi xəstə uşaqda, məsələn, gətirirdi, deyirdi, yox, mama, bunu yemirəm. Bu, bala, bəs nə yeyirsən, hə, bəs bu elə bir uşaq onu avutmaqdan ötürüm ki, geçsin, biraz gec gəlsin. Mən yəni yemək istəmirdi də. Hə, o gedirdi, o 5 dəqiqə onu tapırdı, eləyirdi, dükandan alırdı. Heç 20 dəqiqə çəkmirdi, o yemək hazırdı. Də, bəlkə tamaşaçılara müraciət eləyək. Müraciət eləyək. Valla, nə müraciət eləyək? Biz eləyərik, biz eləyərik. Yox, mən biraz elə şey bacarmaram. İş valla, fondsada açılıb iş qoymurdum, Allahın da olsun. Biraz adam istəmir, heç cəmaata da əziyyət versin, adam istəmir, heç cəmaata da, heç, nəsə, desin, nəsə desin, amma sağ olsunlar, elə gündə zəng eləyirlər, bax, incə də biri zəng elədi. İnşallah bizi izləyən tamaşaçılar söz deməyə ehtiyac Allah yoxdur. Allah köməklər olsun. Nömrələrimizi görürlər efirdən. Bizim, valla, xalq, yəqin ki, özləri hər şeyi anlayacaq və... Mərhəmətdir, Allah haqqı. Mən özüm də millət kimi, mən öz millətimi çox sevirəm. Çox o, illa inanırsınız, o pisini də istəyirəm. Pisini də, illa məni öldürələr, yenə o demirəm ki, o pisdir. Yəni, heylə bir xasiyyətdə adam. Dəy, bundan sonra necə yaşamağı, o uşaqları necə böyütməyi düşünürsünüz? Amma siz onlara lazımsınız. Elə o uşaq deyir,
O xəstə yerində deyir ki, ata, sən dözümlü ol. Biz sən dözümlü ol. Sən bizə bax. Biz sana arxalandıq. O mənə öyüd verir. Yaxşı ki, anası da bunları biləydi. Biləydi. Neçin, çox çətin. Allah, çox, çox çətin iç çəkirəm. Bilmirəm, o balaca qızı götürüm Qasım. O gün xəstələnib qızdım, ası qalxıb. Çöldə qaldı, fikir vermədik. Söyüq vırdı, söyüq su içdi. İki gün qızdıması düşmədi. Heç kim yox, onu götürüb qaçmışam xəstəxanaya. Onu müalicə yazdırmışam, indi hələ də o müalicə gedir. İynə yazıblar. Sonra dünən qurda qarşı aparmışam Əhməd deyə, orada həkim vardı. Onu yazdırmışam, gətirmişəm, indi onu da atdırırıq. Bax, bilmirəm, bilmirəm hansına qaçım. Bilmirəm o uşağın dalıncan qaçım, bilmirəm belə qaçım. Bilmirsən, əskərlədir. Bilmirəm, hə, əskərincə zəng eləyir ki, ata, hə, gedirəm. Bilir anasının dünyasında. Hə, gəlmişdi, 10 günlük gəlmişdi. Belə pis halda apardım, qoydum, gəldim. İndi zəng eləyib ki, ata, məni qaldırırlar Murova. Çıxıram. Nə vaxt gedib əskər? 3 aydır, yanmalıdır. Təhsili var? Yox. Keçək övladınızın yanına. Keçək də. Mən özümü rahatlayayım sonra. Yaxşı. Keçək. Yaxşı. Bu heylə görməsinlər. Verilişin baş sponsoru Zəfəran Hospital. Əziz tamaşaçılar, aksiya davam edir və biz Qəbələdəyik, Qəbələ Diagnostika Mərkəzindəyik və Zəfəran Hospitalın həkim heyəti də buradadır. Hal-hazırda müayinələr gedir və biz iş prosesi ilə tanış olacaq. Fərhad doktorun növbəti xəstəsi var, qəbul edə. Gəlin, gəlin. Xoş gördük. Çox sağ ol. Mən bir dəfə əməliyyat olunmuşam Zəfərdən qoşdum. Gəlin hələ, gəlin Fərhad doktorla bir görüşün, əyləşin, əyləşin. Bizim üçün yabancı xəstə deyil. Aha, kimdir Fərhad doktor? Bu xəstənin əlinizi göstərin zəhmət olmasa. Neçə ay oldu artıq əməliyyat olalı? 2 ay. 2 ay qabaq. Deməli burada bir sinir sıxışması vardı. Onun üçün bu 1-ci, 2-ci, 3-cü barmaqlarda durmadan keyimək istəri olurdu və ona deyirlər karpal tunel sindromu. Hə, bunu əməliyyat elədik, bu siniri rahatlatdıq. İndi xəstə kontrol müayinə gəlib. Doktor, deməli əməliyyat Bakıda olmuşdu? Bəli, əməliyyat Zəfəran Hospitalda Bakıda olmuşdu 2 ay öncə. 2 ay öncə belə çıxır ki, yəni bir 2 ay, 3 aydan sonra mütləq müayinə olunmalı idi. Yəni siz özünüz gəlmisiniz. Belə deyək, hə? Mən də maşına minə bilmirəm, ürək bulanmam var, güclüyəm. Həl olub dərmanla, iynə ilə gedirəm. Onda həl olub həkim bura gəlib, bura gəlmişim. Yəni, bu bir şansdır. Bu bir şansdır ki, bugün Zəfəran Hospitalının həkimləri Qəbələdədir və siz, belə deyək, Qəbələ sakinləri üçün buradadır. Və belə rahat, heç bir yol xərci çəkmədən, heç bir uzaq bir yol qət etmədən müayinə olunacaqsınız. Doktor, nə edəcəksin? Nə müayinə olunacaq? Problem sadəcə kontrol müayinədir. İndi şikayətlərini dinləyə görək varmı, yoxmu? Bunun artıq demək olar ki, xəstəliyi tam sağalıbdır, çözülübdür. İndi əlavə bəlkə fizioterapiya, bəlkə hərəkətlər ya yüngül bir dərman müalicəsi lazım olsa, onu yazacaq. Əziz tamaşaçılar, biz hal-hazırda Qəbələ Müalicə Diagnostika Mərkəzinin stasionarındayıq. Bizdə olan məlumata görə müayinələr zamanı bir xəstədə hər hansı bir əməliyyata ehtiyac olundu və doktorlar hal-hazırda həmin xəstənin yanındadılar və mən istəyirəm xəstəyə yaxınlaşım, doktorlara yaxınlaşım və problemin nədən ibarət olduğunu öyrənim. Hələ dəqiq bilmirəm problem nədir. Sadəcə olaraq bildiyim odur ki, əməliyyat olunacaq və gənc bir uşaqdır, gənc bir oğlandır bildiyim qədərilə. Xəstənin dizaltı nahiyəsində xoş xəstəli bir törəmə aşkarlandı. Sümük qırdaq egzastozu adlandırılır. Xoş xəstəli bir törəmədir. Pisliyə meyillik olduqca azdır. Bugün yerli həkimlərlə bərabər biz toplandıq, məsləhətləşdik və elə qərara verdik ki, elə bu günləri birgə bu əməliyyatı icra edək. Sual verəcəm, ümumiyyətlə, nədən yaranır bu şişlər? Hər hansı bir zədədən olur, yoxsa nədir səbəb? Yox, bu şişlərin, törəmələrin yaranma səbəbi tam olaraq bilinmir.
Amma böyük ihtimalla bunda bir gün, iki gün, bir ay, iki ay yox, uzun müddətdir var. Sadəcə son zamanlar daha böyüyübdür və diqqət cəlb edibdir. Deməli, doktorla bərabər edəcəksə əməliyyatı, onu da qeyd eləyək ki, diagnostika, Qəbələ Müalicə Diagnostika Mərkəzinin həkimi... Bəli, qəbul şöbəsinin müdiri, travmatolog, ortoped ixtisası, Ülvi doktor. Ülvi doktor, yəni əməliyyata bərabər girəcəksiniz. Bir həkimdə əlavə, üç nəfər. Zəfəran xəstəxanasının briqadasından bir yerdə bu əməliyyatı icra edəcək. Qorxursan, oğlum? Qorxma. Yəni, bax, belə gözəl həkimlər varsa... Yoxdur. Ay, maşallah. Qəbələ Diagnostika Mərkəzində doğrudan da çox gözəl şərait yaradılıb və buradakı vəziyyət heç də özəl klinikalardan seçilmir. Özünüz görürsünüz ki, dəhlizləri çox təmizdir. Əməliyyat blokun hər bir avadanlıqla təmin olunub, yüksək səviyyəli həkimləri var və üstəgəl də Zəfəran Hospitalının həkimləri bugün buradadır və bərabər olaraq əməliyyat blokunda əməliyyata girəcəklər. Həkimlər də özləri gəldi. Doktor, əməliyyat nə vaxt başlayır? Xəstə əməliyyat otağına verilibdir, əməliyyat otağına hazırlıqlar gedir. Çox qısa bir sürəyə xəstəni əməliyyatını 25 dəqiqə müddətində bitirəcək. Əziz tamaşaçılar, biz resepsiyona yaxınlaşdıq və daha çox belə deyək, qəbəllərin nədən əziyyət çəkdiyini öyrəndik. Məlum oldu ki, kardioloqa burada daha çox müraciət edən xəstələr var. Damar cərrahına daha çox müraciət edirlər, yəni ayaq ağrılarından şikayətlər daha çoxdur. Nevropatoloqa şikayətlər çoxdur. Ayaq damarlarının doplerini istəyənlər var, neurocərrah həkimi istəyən var, mədə bağırsaq problemləri yaşayan xəstələr var. Endokrinoloji problemləri olan pasiyentlər var və uroloji problemlər olan pasiyentlər daha çoxdur. Doktor, artıq gün sona çatır və belə deyək də, xəstələr yenə də hələ gəlməkdə davam edir. Təxminən ümumilikdə götürsək, təxmin rəqəmləri istəyirəm sizdən. Neçə xəstəyə baxış keçirildi bugün? Bura gəlmədən öncə, daha öncə də qəbula yazılanlar var idi. Biz planlaşdırıq rəqəm təxminən 300 xəstə idi. Verilişin baş sponsoru Zəfəran Hospital. Verilişin baş sponsoru Zəfəran Hospital. Gəl bura görüm. Gəl bura görüm. Gəl bura, gəl xalanın yanına. Gəl. Gəl bura. Sən telefonla oynayırsan? Hə. Nə oynayırsan? Oyunlar oynayırsan. Sən üşütmüsən deyəsən, hə? Hə. Dərman içirsən. Hə. Harana ağrıyır üşütmüsən? Hara soyuq olur? Qarnıva soyuq olur. Hı. Sən neçə yaşın var? 4. 4 yaşın var. Adın nədir? Xədicə. Nə? Xədicə. Xədicə. Ay, maşallah, maşallah, maşallah. Arzun nədir sənin həyatda? Böyüyəndə kim olmaq istəyirsən? Sən deyirdin, doktor olacaq. Həkim olacaqsan? Həkim, nə həkim olacaqsan? Utanır, evi yoxdur. Nə həkim olacaqsan? Başqa həkim olacaq. Başqa həkim? Nə? Nə? Hidran həkim olacaq da. Nə həkimi? Hidran həkim. Hidran həkim olacaq. Hidran gəlin bana yiyinə bilər. Həkim
uşaq həkimi olacaqsan o zaman, uşaqları sağaldacaqsan. Barmağına nə olub sənin? Nəsə elə Nə olub buna? Elə mazol kimi olub. Bu nə vaxtdandır? Çoxdandır. Bəlkə aparaq həkimə indi? Yox. Doğrudan deyirəm. Hədə gedək baxdıraq da, gedək baxdıraq, yoxlatdıraq görək nə çatışmazlığı var. İstəyirsiniz? Yəni, bizə problem deyil. Maşınla aparacaq, maşınla da gətirəcək. İstəyirsə, oğulunuzu da götürək, bu uşağı da götürək, aparaq. Necəsən, oğlum? Yaxşıyım. İndi yaxşısan? Yaxşı hiss eləyirsən özünü? Əvvəlkən baxanda. Yox, bayaqları çox ürəyin pis olmuşdu. İndi bax, haraların ağrıyır, haran ağrıdır səni, nə incidir səni. İstəyirsən, gedək biz Zəfəran hospitalda bir ürəyi yoxlatdıraq. Maşınla gedək, gələk. Ata da istəyirsən, gedər bizinə. İstəyir, atamdan verir. Ata... Sən nə istəyirsən, ata da onu istəyir. Bacını da aparaq, yoxlatdıraq, səni də yoxlatdıraq. Tam istəyir, qədər nə deyir. Getmək istəyirsən, deyir. Gedəmişsən. İstəyir, ata istəyir. Tam istəyir. Gedərsən. Sən nə zamanda məktəbə getmirsən? Bir ildir. Bir ildir. Ata deyir, yaxşı oxuyurdun. Yox, baxar vaxta qədər də. Hə. 5-ci sinifə qədər, hə. 8-ə qədər çalışmışam. 8-ə qədər çalışmışam. Çalışmışam, amma dəyər verəm. Can. Hə, hə. Bizim elə müəllimlər var idi ki, bəcəliyə qədər tanıyır. Elə müəllimlər var idi ki, yaxşı oxuyanları yığırdı bir sürə, pis oxuyanlar qalırdı qıraqda. Ancaq onlara dəstək. Elə şeydən. Çox təəssüf. Hə. Ata dedi, səsin də var. Çox şey var. Çox şey var, hə? Rəsim. Rəsim. Şeir. De, görün bizə bir şeir. Şeir indi yadımda deyil, amma dəftərdə yazmış. Rəsmə marağım çoxdur. Amma imkan olmadı rəsmə. Yaxşı çəkmək. İstəsəm, yaxşı çəkəm, onu imkan yox. Bir dəqiqə indi biz bunlara baxaq. Görək, nə çəkmirsən sən? Fırçayla çətinliklə çəkmişəm onu. Fırçaya çətin. Gəl, baxaq. Sonra at çəkmişsən. 15 sinfində oxumusam. Hə. İndi 10-am, amma 9-dan sonra. Bu təzə çəkilib, hə? Dostların gəlir yanıva? Hə, gəlirlər, sağ ol.
müəllimələrim də gəlir, Sələmbər müəllimə, Dövran müəllimə, hamısı gəlir. Şükür, hamısı gəlir, tək qoymur. Dəyəm, baxaq, sonra nə var? Yeni avtomobil, yeni avtomobil. Qəşən şəkillər çəkirsən. Bax, nə istəyirsən? Arzun nədir, istəyin nədir? Valla, arzum bizdə odur ki, bizdə bu xəstəlikdən qutaran insan əsr belə əvvəlki kimi gəzin, indiki kimi olmasın. Ancaq onu istəyir. Qardaşın əsgərlikdədir, hə? Hə, ona görə də özümü bir az tuturam. Qardaşım orada küs olmaz. Ya. Çətin yerdədir, sınaqdadır, muroqda. İnşallah gəlsin, ona kim yaxşı olar. İnşallah yaxşı olarsan. Sol tərəfdə, bu elə bir pis olanda bura keyir bütün. Hiss eləmirsən, hə? Bu şeylə üzüldü belə. Çingiz qardaşım pis axı. Hə, öz qardaşım. Hə, onun bunu da o düzəldir. Hə. Ki, qalıb atıq çıxartam. Mən deyindim, hə, Çingiz əsəliyə gedəndən mən bu yüzü çıxartam. Elə yaxıq qalıb. Amma gözəl səsim var, onu tutur. Oxu da bizə, ifa elə də bir şeydər. Nə oxuyum? Nə istəyirsən? Bax, indi ürəyindən nə gəlir oxumaq? Nə bilmək? Nə istəyirsən ifa elə? Sarı gəlin oxuyum. Oxu. Saçın ucun hörmətlər Gülüşünü dərməzlər Sarı gəlin Saçın ucun hörmətlər Gülüşünü dərməzlər Sarı gəlin Bu sevdalaya sevdalı Səni mənə verməzlər Neydim əmən əmən Neydim əmən əmən Sayar gəlin Bu sevdalaya sevdalı Səni mənə verməzlər Neylim əman, əman Neylim əman, əman Sarı gəlin Bu dərənin uzunu Çoban qaytar qoy